Böyük şair, siyasi xadim Molla Pənah Vaqifin Vaqif Poeziya Günləri Şuşa işğaldan azad edildikdən sonra Heydər Əliyev Fondu tərəfindən Mədəniyyət paytaxtında yenidən təşkil olundu. Tədbirə dəvət olunan qonaqlar sübh tezdən təyinat məntəqəsinə toplaşırdı. Dəvətlilər səbirsizliklə Mədəniyyət paytaxtına yola düşməyi gözləyirdilər. Tədbirin təşkilatçısı olan Heydər Əliyev Fondu ilə bu möhtəşəm günü addım-ba-addım izlədik. Artıq vaxt tamamdır. Paytaxt Bakıdan yolumuz Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhərinədir. Təyin olunan istiqamət üzrə, təyin olunan avtomobillərlə dəvət olunan qonaqlar artıq yola düşməyə hazırdırlar. Qonaqlardan ibarət maşın karvanı yola düşür. İstiqamət Şuşayadır. Fondun təşkilatçılığı ilə keçirilən tədbirdə hər bir məqam diqqət çəkirdi. Tədbir iştirakçılarının nahar və istirahət üçün hər şey nəzərə alınmışdı. Bu səbəbdən də yolda nahar etmək üçün İmişlidə dayanmalıdır. Nahar bitən kimi yolumuza davam edirik. Avtomobil kərvanı işğaldan azad olunan ərazilərə daxil olur. Yol boyu görünən füsunkar mənzərə sanki qonaqları başqa bir dünyaya qonaq edirdi. Şuşada keçiriləcək Vaqif Poeziya günləri üçün dəvət olunan qonaqlar təyin olunmuş marşrut xətti üzrə Zəfər yolundan keçməklə Azərbaycanın işğaldan azad olunmuş ərazilərinin ecazkar mənzərələrini də görmə imkanına malik olurlar. Eyni zamanda həmin bu marşrutu da yol patrul xidmətinin avtomobili eləcə də təcili tibbi yardım avtomobili də müşayiət edir. Artıq mədəniyyət paytaxtına yaxınlaşırıq. Zəfər yolundan keçən tədbir iştirakçıları məşqlərinə elə avtobusda başlayırlar. Nəhayət təyin olunan nöqtəyə Şuşa şəhərinə çatdıq və hazırda Şuşa şəhərinə gələn qonaqlar burada gecələmək üçün oteldə yerləşdirilir. Otuz ildən sonra Şuşa yenə də öz tədbirlərinə ev sahibliyi edir, xüsusən də Vaqif Poeziya günlərinə. Bəli, artıq Şuşaya dəvət olunan qonaqlar da otellərə yerləşdirilib. Təbii, Şuşanın olduqca ecazkar və möhtəşəm qürur verici görüntüləri var və Şuşa sakinləri də tədbirə dəvət olunan qonaqlar da otelin eyvanlarından Şuşanın bu gözəl möhtəşəm mənzərəsini seyr edirlər. Qərbə istərdə. Mən üzrə say, mən qaçdım həyətimizdə, çünki özüm çıxardım. Hə, siz? Gedim. Mən cismən qalmışım. Bu həm bu cismən. Günləri cismin və ruhun qovuşduğu bir günlük bir daha. Şuşa dair.
və fondun əməkdaşları tədbir iştirakçıları və qonaqlara şəxsi kartlarını təqdim edir. Hazırda Heydər Əliyev fondunun əməkdaşları tərəfindən Şuşa şəhərinə dəvət olunan qonaqlara tədbirdə iştirak etmək üçün vəsiqələrin verilməsi prosesi həyata keçirilir. Qeyd etmək istəyirəm ki, fond əməkdaşları tərəfindən bu şərəfli və məsuliyyətli işə xüsusi önəm və diqqət edilir. Şuşaya çatan qonaqların qidalanmasına təşkilatçılar tərəfindən xüsusi diqqət ayrılırdı. Dəvətlilərə Şuşada Şuşa mətbəxi təqdim edilirdi. Şuşada Şuşa mətbəxinin dadı, tamı tam fərqli olur deyirlər. Biz də bu dadı dadmaq üçün indi mətbəxə üst duruq. Görək, aşbazlar tədbirə dəvət olunan qonaqlar üçün hansı yeməkləri bişiriblər? Gələn qonaqlarımız üçün Şuşa mətbəxinə uyğun yeməklər hazırlamışıq. Buyurub baxa bilərsiniz. Göstərə bilərsiniz zəhmət olmasa. Buyurun. Bu bizim boyanalı pulov Şuşa mətbəxinə aiddir. Dadına baxmaq istəyirsiniz? Mütləq. Bəs. Bu sırf Şuşa mətbəxinə uyğun pulovdur. Bu boyanı ilə bişir, bu boyanı da Şuşa şəhərində. Şəhərin özündən yığmışam. Həqiqətən də Şuşa pulovunun dadı bir bambaşqa olur. İstərdim digər bizə təamları göstərəsiniz. Bizim ət qovurmasıdır. Bunun da dadına baxaq. Bu ümumilikdə bütün gün ərzində burada sırf Şuşa bəli, mətbəxinə uyğun olaraq bəli, yeməklər bişirilir. Hər gün orta axşam 3 dəfə yemək verilir. Digər yeməyimiz hansıdır? Bu toyuq ətindən hazırlanıb qonaqlarımıza uyğun biraz dietik usulda bişib. Ümumilikdə dietik yeməklərə mütəmadi olaraq fikir verilir, yoxsa xüsusi günlərdə? Bir yemək normal bişirsə, bir yemək də dietik olmalıdır. İndi çox maraqlı bir məqamı soruşacağam. Şuşada Şuşa mətbəxini təqdim etmək necədir? Əla, biz hər zaman hazırıq. Vaxt daralır. Açılış olacaq Vaqif poeziya günlərinə hazırlıqlar peşəkarlara həval edilib. İşinə, tədbirin mahiyyət və miqyasına böyük məsuliyyətlə yanaşan təşkilatçılar hazırlıq prosesində hər xırda detala belə diqqətlə yanaşırdılar. Azərbaycanın böyük şairi və siyasi xadim Molla Pənah Vaqifin məqbərəsi önündəyik. Hazırda məqbərə ətrafında son tamamlanma işləri həyata keçirilir. Heydər Əliyev fondunun əməkdaşlarının birbaşa və bilavasitə göstərişinə əsasən ərazidə texniki avadanlıqların quraşdırılması işlərinə start verilib. Proseslər birazdan yekunlaşacaq və sabah burada Vaqifin poeziya günləri təşkil olunacaq. Qeyd etmək istəyirəm ki, 30 il bundan öncəyə qədər bax, olduğum bu ərazidə Böyük Azərbaycan şairi Vaqifin adına olaraq Vaqif poeziya günləri təşkil edilirdi. Lakin erməni mənfur düşmənlər tərəfindən Şuşa şəhəri işğal olunduqdan sonra 30 ildir bu ərazidə belə deyək, bir dənə də olsun tədbir təşkil edilmir. Əksinə, bu ərazi gördüyünüz bu məqbərə tamamən yararsız vəziyyətə düşmüşdü. Qeyd etmək istəyirəm ki, Heydər Əliyev fondunun iştirakı ilə məqbərə yenidən restorasiya olunub. Hazırda məqbərənin gördüyünüz kimi prototipi eyni olaraq təşkil olunub və bu da onu bizə deməyə əsas verir ki, burada 30 il bundan öncə bu məqbərə hansı vəziyyətdədirsə, yenidən eyni vəziyyətə qaytarılıb və mən istərdim, biz məqbərə önündə yaradılan guşəni də sizə göstərək. Xüsusilə burada məqbərə haqqında müxtəlif məlumatlar öz əksini tapıb, eyni zamanda məqbərədən qalan bu daşları da biz sizə göstərməyə çalışacağıq. Qeyd etmək istəyirəm ki, 1982-ci ilin yanvarın 14-də ümummilli lider Heydər Əliyevin təşəbbüsü ilə Azərbaycan böyük şairi
Molla Pənah Vaqifin adına gördüyünüz bu ərazidə bu möhtəşəm məqbərə inşa olunub. Siz məqbərənin açılış mərasimini də burada fotolardan görürsünüz. Eyni zamanda məqbərə işğal zamanı da həmin fotolar var ki, hansı ki erməni barbarlığı burada da özünü göstərmiş olur. Qeyd etmək istəyirəm ki, məqbərənin həyətində olan güllər, işıq lampaları eyni ilə düz 30 il bundan əvvəl necə idisə həmin vəziyyətə gətirilib. Şuşa şəhərində Heydər Əliyev Fondunun unikal düşərgəsi də yaradılıb. Düşərgədə Şuşaya gələn və burada fəaliyyət göstərən əməkdaşların qalması üçün hər cür şərait yaradılıb. Yorulmadan çalışan fond əməkdaşları dəvət edilən qonaqları tədbirin proqramı ilə tanış edirlər. Şuşanın gündüzü kimi gecəsi də möhtəşəmdir. Mədəniyyət paytaxtında keçiriləcək möhtəşəm tədbirə dəvət alan karifey sənətkarlar da Şuşanın bu əsrarəngiz görüntülərinə heyran olmaqla burada öz istirahətlərini edirlər. Təşkilatçılar tədbirin xüsusi əhəmiyyətini nəzər alaraq, axşam saatlarında son hazırlıqla bağlı toplantı keçirirdi. Gecə saat 20:30 olmasına baxmayaraq, Heydər Əliyev Fondunun əməkdaşları tərəfindən sabah Mədəniyyət Paytaxtı Şuşada baş tutacaq mötəbər tədbirə ən son hazırlıqlar müzakirə edilir. Səhər saat 6:30. Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhərində böyük şair, siyasi xadim Molla Pənah Vaqifin Vaqif Poeziya günlərinə hazırlığın son tamamlanma işləri yekunlaşmaq üzrədir. Tədbirə dəvət olunan qonaqların səhər saatlarında ekspres test verilməsinə şərait yaradılır. Texnika avadanlıqların quraşdırılması başa çatdıqdan sonra məkan dezinfeksiya edildi. Bir daha qeyd edək ki, tədbir Heydər Əliyev Fondunun təşkilatçılığı ilə keçirilir. Fondun əməkdaşı son tamamlanma işləri barədə məlumat verdi. Tədbirə hazırlıq prosesi artıq tam yekunlaşdırılıb. Qonaqların yerləşdirilməsi üçün biz sübh tezdən artıq burada çalışırıq. Gördüyünüz kimi qonaqlarımız ekspres testlərini veriblər və artıq məkana daxil olmaqdadılar. Əməkdaşlarımız da onların yerləşdirilməsi ilə məşğuldur. Təşkilatçılar Poeziya gününə dəvət olunan qonaqlara öz yerlərini tutmağa yardımcı olurlar. Tədbir iştirakçıları mərasim başlamazdan əvvəl bu tarixi günü yaddaşlara və tarixə köçürmək üçün şəkillər çəkdirirdilər. Heydər Əliyev Fondunun məsul əməkdaşları tədbirin keçirilməsinə xüsusi olaraq hazırlaşmışdılar. Artıq bir neçə dəqiqədən sonra Mədəniyyət paytaxtı Şuşa şəhərində Vaqif Poeziya günlərinin açılış mərasimi baş tutacaq. Tədbirə dəvət olunan qonaqlar Heydər Əliyev Fondunun əməkdaşları tərəfindən artıq öz yerlərində əyləşdiriliblər. Təxminən bir neçə dəqiqədən sonra Prezident İlham Əliyevin və Birinci Vitse Prezident Mehriban xanım Əliyevanın tədbirin keçirildiyi məkana daxil olma prosesi gözlənilir. Nəhayət ki, gözlədiyimiz vaxt gəlib çatdı. Düz 30 ildən sonra Şuşa şəhəri növbəti dəfə yenidən Vaqifin Poeziya günlərinin açılış mərasimini keçirir. Heydər Əliyev Fond tərəfindən dəvət olunan qonaqlar artıq öz yerlərinə əyləşib. Hazırda isə tədbirin açılış mərasiminə ölkə prezidenti İlham Əliyev və birinci vitse prezident Mehriban xanım Əliyeva qatılır. Şuşada keçirilən Ədəbiyyat Bayramı Prezident İlham Əliyevin çıxış nitqi ilə başladı. Daha sonra tədbirə dəvət olunan karifi sənətkarlar çıxış edərək Şuşada 30 ildən sonra təşkil edilən Vaqif Poeziya günlərinin yenidən bərpası üçün Prezident İlham Əliyevə minnətdarlıqlarını ifadə etdilər. Tədbirin məqbəri önündəki açılış mərasimində çıxışlardan sonra Vaqif Poeziya günlərinin tarixini əks etdirən video çarx nümayiş etdirildi. Mənim böyük iftihar edə biləcəyim
Daha sonra Muğam Triosu'nun ifasında Qarabağ şişəsi səsləndi. Tədbirin rəsmi hissəsi başa çatdı və Prezident İlham Əliyev və birinci vitse-prezident İlham Əliyevə tədbir iştirakçıları və Şuşa sakinləri ilə qeyri-rəsmi söhbətlər etdi, eyni zamanda onlarla xatirə şəkilləri çəkildi. 31 avqust, məkan yenə də Şuşa şəhəridir. Vaqif poeziya günləri davam edir. Təşkilatçılar açılış günündə olduğu kimi, tədbirin ikinci günü də hazırlıq proseslərinə xüsusi diqqətlə yanaşırdılar. Otellərdə yerləşən qonaqlar, tədbir iştirakçılarının köməkliyi ilə onlar üçün ayrılan avtomobillərlə məqbər önünə gəldilər. Vaqif poeziya günlərinin ikinci günü də birinci günü kimi olduqca məhsullar idi. Xalq şairlərinin, həmçinin orta nəsil və gənc şairlərin çıxışları, muğam sənətkarlarının ifaları dinlənildi. Nizamidən Vaqif adlı poetik kompozisiya təqdim edildi. Xoş gəldin, ey xırda dəhanım, mərhaba. Sən onda elə zövq-i səfa bağ arasında, mən burada yanan piltə kimi yağ arasında. Peykanlarını sinə-i çakimdə görəndir, bir qönçəyi tərdir ki, bitib bağ arasında. Nizamidən Vaqif adlı poetik kompozisiyası isə tədbirə xüsusi rəng qatdı. Xalq artistləri Mehriban Zəki, Pərviz Məmməd Rızayev, əməkdar artistlər Gülzar Qurbanova və Elşən Rüstəmovun çıxışları alqışlarla qarşılandı. Vaqif poeziya günlərinə Qarabağ, ana yurdum mahnısı ilə yekun vuruldu.